Hizmet tutmasında prezident. İş yeri tutuşu. İşsizler. Aileni yemeyim, ben uşağımı saklayabilirim. Niye verilmir bize kıymet? Niye verilmir de? Seçkilere gelende ne oldu cemaate? Yaxşı olacak, yaxşı olacak. Harada yaxşı olacak? Ermeğine üzveriz olmuşam. Ermeğine vuruşmuşam ben orada. Şimdi gelin ben bunlarla atışım burada. Daş atım, dubinka vırsınlar bana. Bu değil. Hansı bir nazirin oğlu gidip canlı bilen şehit görür. Əskerliği de olmuyor. Heç əskerliği de olmuyor bunlar. Xeyrola. Dini danışıramız, akşam gelmeyi aparacaklar. Ona göre şey, haksız dünyada. Haksız dünyada. Belə özləri üçün şərait qurublar. Villalar tikiblər. Villalar tikiblər. Mən nə üçün o villanı tikəmə? Mən nə üçün onu ailəmiz dolandıra bilmirəm? Al, at bu da. Məhəmməd verən də. Ay kiçik. Boş maşına gör. Ana nə edirsən? Boş maşına döş, döş. Otu da, söz deyəndə eşit.